Salam əziz dostlar, hər kəs böyük pula kanalı xoş gördü. Bugün sizləri yaxşı bir Satoshi qazandıran bir saytla tanış edəcəm. Saytın adı clicksatoshi.com saytıdır. Aşağıda qeydiyyat linki yerləşdirmişəm. Həmin linkdən daxil onda belə bir səhifə açılacaq. Burada fərq yoxdur. Ya bu oranda tıklayabilirsiniz ya da bu register. İki knopkadan birini tıklayabilirsiniz. Aha, tıkladıqda belə bir səhifə açılır. Burada sadə bir qeydiyyat prosesidir. Öz username'inizi qeyd edirsiniz, email adresinizi qeyd edirsiniz, daha sonra Bitcoin adresinizi bura qeyd edirsiniz və şifrənizi və yenidən şifrə və submit vurub qeydiyyatdan keçirsiniz. Belə qeydiyyatdan keçəndən sonra login tıklayıb öz accountunuza daxil olursunuz. Mən artıq qeydiyyatdan keçmişəm. Aha, burada necə pul qazanırıq? Daha doğrusu Satoshi qazanırıq. Burada View Ads var. View Ads'a tıklayırıq. Yəni burada təbii ki reklamlara baxmaqla biz Satoshi kazanacak. Aha. Belə. Tıklayana gördüğünüz gibi artık birinci reklam bakmışam. Ona göre onun rəngi bir balca tünddür. Digərlərinin nisbətən. Belə. Növbəti bir reklama baxaq. Gördüğünüz gibi burada hamısı 60 saniyəlik var. 10 saniyəlik var. Gəlin 10 saniyəlikdən birinə baxaq. Aha, belə. Gəlin buna baxaq. Gördüyünüz gibi burada reklam vaxt adosu vaxt gedir. Təbii ki bu 10 saniyəlik olduğu için tez getdi. Belə daha sonra vaxtın tamamında belə bir tapşırıq çıxır. Yəni ki buradaki göstərilən hərfləri bura qeyd edirik. Qeyd edilməsə submit tıklayırıq. Aha 7 Satoshi balansımıza yatdı. Təbii ki bu az vaxt olduğu için az Satoshi verdi. Burada gördüğünüz gibi 60 saniye 49 satoshi verir. Bayağı baktım ben 70 saniye 57 satoshi verir. Yani 50 saniyeye 45 satoshi verir. Gördüğünüz gibi dostlar burada daha çok kazanmak mümkündür. Neyin ki bu tipli diğer saytlara nispeten. Onlarda bir reklam baktığımıza göre bize 10, maksimum 15 satoshi verir. Yani onun 10 tarafı veren yoktu. Burada ise belə deyim de bir dəqiqəyə 50-49 satoshi verir. Bu da çok yaxşı göstericidir. Ona göre ne kadar gec değil. Daxil olub qeydiyyatdan keçin. Satoshilərinizi kazanın. Aha, daha sonra öz accountumuza daxil olaq. Burada ikinci yolunu kazanmaq olar. Start earning. Ya buranı tıklayırsınız ya da buranı offer val. Buranı tıklayırsınız. Fərqi yoxdur. Aha, burada göstərdiyi kimi 1 point 0,86 Satoshidir. Dəyişmək üçün isə minimum 100 pointiniz olmalıdır. Bu ikinci yoldur kazanmağın. Pointleri bu PTC val var. Buradan tıklayırıq. Open PTC val in new tab. Yəni ki, növbəti bir yeni bir xanada açmaq. Bunu göstərir. Aha, buradakı biz reklamlara da baxaraq siz pointler kazana bilərsiniz. Burada nisbətən az ödəyirəm. Yəni bu əlavə qazancdır. Yəni kim istəsə bunu da kazana bilər. Bu pointler daha sonra 100 pointiniz olanda bunu Satoshi'ye çevirə bilərsiniz. Aha, gəlin. Burada exchange points Satoshi var. Buranı tıklayıb, yəni 100 pointiniz olanda dəyişə bilər. Hal-hazırda məndə point olmadığı üçün dəyişə bilmirəm. Aha, beləz dostlar. Pul çıxartmaq üçün sizə withdraw var. Withdraw-nı tıklayırıq buradan. Yəni pul deyin daha doğrusu Satoshi. Gördüyünüz kimi burada bizə deyir ki, minimum 10.000 Satoshimiz olmalıdır. Aha, 10.000 Satoshimiz olanda pul çıxardı. Satoshilərimizi çıxardırıq. Satoshilər bizim faucet huba daxil olur. Yəni bildiyiniz kimi oradan da hara istəsəniz çıxarda bilərsiniz. Belə dostlar, dediyim kimi qeydiyyat linkini aşağıda yerləşdirmişəm. Daxil olub qeydiyyatdan keçin. İndiki vaxtda belə bir Satoshi ödəyən saytlar demək olar ki az yoxdur. Yəni mən heç rastıma çıxmayıb. Belə. Videoya baxdığınız üçün əziz dostlar bir daha ikisə təşəkkür edirəm. Kanala da abunə olmağı unutmayaq. Sağ olun.